akşam vardı, zulüm çağrım biriydi. Heccacdan da beterdi, lap gaddarın biriydi. Her gece min cezanın fermanıydı ölçede, her seher min cezanın fermanıydı ölçede. Şah yanına bir çuğul seher tezden kaçardı, ay gün açmayan sirri o el üstü açardı. Biri sana yağıdır, deyir ki zalim şahımız nahat qanlar axıdır. Çuğulçunun sözündən qəzəblənib şah dindi. Düşmənimin cəzası yalnız ölüm deyildi. Qum tökdürdü gün üstə, cəllad hazır dayandı. Divanənin cəzası divlərə də əyandı. Yel tək cümdü bir cavan mərd qocanın yanına, dedi. Şahın hökmü ilə baxmalısan qanına, çağırmamış tifsifət, dur get özün saraya. Tez başına çare qıl, çatan olmaz xaraya. Yuyunaraq boynuna kəfən saldı o qoca, getdi şahın yanına, əhli haldı o qoca. Şah görəndə kəfəni bildi nədir bu halət, qəzəbindən utanıb özü çəkdi xəcalət, dedi. Qoca, qaramda sən o ki var demsən, mənə zalim demsən, mənə qəddar demsən, Süleymanın cəlalı görürsən ki məndədir. Söylə, niyə deyibsən, şah ölkəyə gəlimdir. Qoca dedi, adına mən yox işar demişəm. Mən deyirəm ibni, şər işini özünə, göstərəm cüzü tək, hər işini özünə. Hər ibni göstərər, alsan elə cüzgünü, utan, qızar ibnlər, qırma elə cüzgünü. Cüzdüyüm də hökümdara sadiq bilsən məni, əgər doğru demirəm, çəkdir dara sən məni. Şaha sübut elədi, düzlüyünü o qoca. Açdı şahın qəlbindən hər düyünü o qoca. Şah gördü ki düz deyir, bildi nə də haqsızlıq. Qoca tamam haqlıdır, özündə də haqsızlıq, dedi. Alın kəfənin bu kafuru qocadan, xələt verin, müşsəpin, razıyam bu qocadan. Zülm etmədi el bundan, agah oldu o gündən. Xalqı sevən, insaflı bir şah oldu o gündən. Öz düzü ilə kimsəni verməz bağda dünyada. Düz sözü ilə kimsəyə gitməz qada dünyada. Doğruluqla köməkdir hər bir ərə yaradan. Doğru ol ki yetirsin hər zəfərə yaradan. Əzəl gündən qiymətli bir incidir doğru söz. Acısıyla könüllər sevincidir doğru söz. Doğru sözə bağlıdır öz qüdrətin həmişə. Qoy qüdrətdən güc alsın söz qüdrətin həmişə. El gözündə nizami ucalıbdır düzlükdən. İlhamına, qəlbinə güc alıbdır düzlükdən.